Qarabağdakı Rus sülh məramlılarının sabiq komandiri, Rusiya qəhrəmanı general-leytinant Rüstəm Muradovun bacısı oğlu Salman Süleymanov Ukraynada hərbi əməliyyatlar zamanı öldürülüb. Bu barədə Baza Telegram kanalı məlumat yayıb. Tağım komandiri olan Salman Süleymanov yanvarın sonlarında Ukrayna ilə sərhədə göndərilib. Ukraynada yaralanan Rüstəm Muradov bacısı oğlunun ölüm xəbərini hospitalda alıb. O, dəfn etmək üçün yaxın qohumunun heç olmasa bir sümüyünün verilməsini istəyib. Generalın qohumunun qalıqları Dağıstanda, Dərbənd rayonunda bastırılıb.